Dumanlı dağları başında durdum. Dumandan özümə bir xeymə qurdum. Keçdi xəyalımdan öz gözəl yurdum. Dumanlar başımda dastana döndü, dastana döndü. 2020-ci ilin sentyabrın 27-sində Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında Rəşadətli Azərbaycan ordusu Ermənistan Silahlı Qüvvələrinin hərbi təxribatlarının, döyüş aktivliyinin qarşısını almaq, mülki əhalinin təhlükəsizliyini təmin etmək məqsədi ilə bütün cəbhə boyu əks hücum əməliyyatlarına başlayıb. Sonradan Dəmir Yumruq adını alan bu əməliyyat vətən müharibəsinə çevrilib. Dörd günlük vətən müharibəsi dövründə Azərbaycan Prezidenti Ali Başkomandan İlham Əliyev xalqa müntəzəm müraciətlər etdi. Prezident 2020-ci il sentyabr 27-sində xalqa etdiyi ilk müraciətində bütün cəmiyyəti qəti qələbiyə köklədi. Bugün səhər Ermənistan silahlı qüvvələri bir neçə istiqamətdən, müxtəlif növ silahlardan, o cümlədən ağır artilleriyadan istifadə edərək bizim yaşayış məntəqələrimizi, eyni zamanda hərbi mövqələrimizi atəşə tutmuşdur. Düşmən atəşi nəticəsində mülki əhali və hərbçilərimiz arasında itkilər var, yaralananlar var. Allah şəhidlərimizə rəhmət eləsin. Onların qanı yerdə qalmayacaq. Biz haqq yolundayıq. Bizim işimiz haqq işidir və biz zəfər çalacağıq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Elə döyüşlərin ilk günündə bir sıra kəndlərlə yanaşı Azərbaycan ordusu üçün strateji nöqtələrdən biri olan Murovdağ zirvəsi düşmən işğalından azad edildi. Bu isə həm şəxsi heyət, həm də xalq arasında böyük sevinç və ruh yüksəkliyinin daha da artmasına gətirib çıxardı. 44 gün ərzində döyüş meydanında hər gün qazanılan nailiyyətlər növbəti qələbələrin əldə olunmasına təkan verirdi. Beləliklə, oktyabrın 3-də Azərbaycan ordusu artıq Talış və Suqovuşan qəsəbələrini azad etməklə cəbhənin şimal istiqamətində düşmənin mövqelərini sarsıtdı. Alın bəyə başın qadı görüm, bax mənə, gül əl elə günə. Şadamsan, sən qəhrəmansan. Oktyabrın 4-də Ali Başkomandanın Cəbrayılın azad olunması ilə bağlı müjdəsi cəbhənin cənub istiqamətində də ciddi irəliləyişlərin əldə olunduğunu göstərdi. Oktyabrın ilk 10 günlüyündə bir sıra yaşayış məntəqələrinin düşmən tapdağından azad olunması artıq Ermənistan ordusunda çaxnaşmalara səbəb olmuşdu. Böyük təşvişə düşən düşmən yalnız ordu sıralarından və döyüş meydanından qaçmaqla canını qurtarmağa çalışırdı. Azərbaycan ordusu isə düşməni qova-qova torpaqlarımızı qarış-qarış azad etməklə, qarşıya qoyulan tapşırıqları icra etməklə məşğul idi. Oktyabrın 9-da Hadrut qəsəbəsi, oktyabrın 17-sində isə Füzuli şəhərinin azad olunması ilə düşmənin beli qırılmış oldu. Oktyabrın 18-də Xudafərin qəsəbəsinin azad olunması ilə Azərbaycan ordusu cənub istiqamətində daha bir tarixi ədaləti bərpa etdi. Oktyabrın 20-sində Zəngilan şəhəri düşmən işğalından azad edildi. Bir gün sonra, oktyabrın 21-də Mincivan qəsəbəsi də azadlığına qovuşdu. Oktyabrın 22-sində Zəngilan rayonunun Ağbənd qəsəbəsinin işğaldan azad olunması ilə Azərbaycan-İran dövlət sərhədinin uzun illər Ermənistan silahlı qüvvələri tərəfindən zəbt edilən 132 kilometrlik hissəsi də tam nəzarətə götürüldü. Oktyabrın 25-də isə Qubadlı şəhəri işğaldan azad edildi. Döyüşlər isə davam edir. Azərbaycan hərbçiləri işğalda olan torpaqlarımızın böyük bir hissəsini artıq azad etmişdilər. Növbəti hədəf Şuşa şəhəri idi. Beləliklə, noyabrın 8-də Azərbaycan Prezidenti Müzəffər Ali Başkomandan İlham Əliyev Şəhidlər Xiyabanından xalqa müraciətində Şuşa şəhərinin işğaldan azad olunduğunu elan etdi. Şuşanın azad olunması ilə düşmən Azərbaycan ordusu qarşısında diz çökməyə məcbur oldu.
Şuşa uğrunda gedən döyüşlər vətən müharibəsində Azərbaycan ordusunun qələbəsi ilə nəticələnən ən uğurlu əməliyyatlardan biridir. Şuşanın azad olunmasından bir gün sonra 70-dən çox yaşayış məntəqəsi işğaldan azad edildi. Düşmən diz çökdürüldü. Onun kapitulyasiya aktına imza atmaqdan başqa çıxış yolu qalmadı. May 20, 2020, Ermənistanın kapitulyasiya aktı. Azərbaycan Respublikasının prezidenti, Ermənistan Respublikasının baş naziri və Rusiya Federasiyasının prezidentinin bəyanatı imzalandı. Hərbi müstəvidə əldə edilən qələbənin siyasi müstəvidə davam etdirilməsi nəticəsində 44 günlük vətən müharibəsindən sonrakı 20 gün ərzində 3 rayon, noyabrın 20-sində Ağdam, noyabrın 25-də Kəlbəcər, dekabrın 1-də isə Laçın Azərbaycana təhvil verildi. Beləliklə, Ermənistan hərbi birləşmələrinin 4 il ərzində tədricən işğal etdiyi və 30 ilə yaxın dövr ərzində işğalda saxlayaraq ərazisində güclü hərbi istehkamlar, maniyələr, müdafiə xətləri qurduğu Azərbaycan torpaqları 44 gün ərzində azad edildi. 2023-cü il sentyabrın 19-da isə Azərbaycan Silahlı Qüvvələri tərəfindən üçtərəfli bəyanatın müddialarının təmin olunması, Qarabağ iqtisadi rayonunda törədilən geniş miqyaslı təxribatların qarşısının alınması, Ermənistan Silahlı Qüvvələrinin birləşmələrinin tərk silah edilərək Azərbaycan ərazisindən çıxarılması, onların hərbi infrastrukturunun zərərsizləşdirilməsi, işğaldan azad edilmiş ərazilərə qayıdan dinc əhali, habelə bərpa quruculuq işlərinə cəlb olunmuş mülki işçilər və hərbi qulluqçuların təhlükəsizliyinin təmin olunması və ölkənin konstitusiya quruluşunun bərpa edilməsi məqsədi ilə lokal xarakterli antiterror tədbirlərinə başlanıldı. 24 saatdan az müddətdə həyata keçirilən antiterror tədbirləri nəticəsində Azərbaycan ərazisində qanunsuz yerləşən Ermənistan ordusu tam şəkildə tərk silah edilərək ölkəni tərk etdi. Qarabağda qeyri-qanuni xunta rejimi ləğv edildi. Azərbaycan hüquq mühafizə orqanlarının həyata keçirdiyi tədbirlər nəticəsində separatçıların əsas rəhbərləri həbs edildi. Beləliklə, vətən müharibəsi və antiterror tədbirləri nəticəsində uzun illər erməni işğalı altında olan Azərbaycanın əzəli və əbədi torpaqları azad olundu. Bununla da Qarabağdakı separatçıların varlığına son qoyuldu. Azərbaycanın bütün ərazilərində dövlət suverenliyi və konstitusiya quruluşu bərpa edildi. Ermənistan-Azərbaycan münaqişəsi tarixə çevrildi. Ermənistan ordusundan qənimət kimi götürülmüş texnikaların bir hissəsi 2020-ci il oktyabrın 10-da Bakıda hərbi paradda nümayiş etdirildi. Onlar həmçinin 2021-ci ilin aprelində Bakıda açılmış hərbi qənimətlər parkında sərgilənir. Vətən müharibəsində qazandığımız qələbə Azərbaycan ordusunun 2908 şəhidinin qanı bahasına nail olunub. Antiterror tədbirləri zamanı isə Azərbaycan ordusunun 192 hərbçisi şəhidlik zirvəsinə yüksəlib. Anım günü ilə əlaqədar mərkəzi və yerli icra hakimiyyəti strukturları ölkə miqyasında bir sıra tədbirlər təşkil edəcək. Eləcə də ölkəmizin xaricində anım mərasimləri keçiriləcək. Ötən illərdə olduğu kimi bu ildə anım günündə şəhidlərimiz Azərbaycanda fəaliyyət göstərən dini məbədlərdə, məscidlərdə, kilsələrdə, sinagoqlarda dərin ehtiramla yad olunacaq. Azərbaycanın ərazi bütövlüyü uğrunda canından keçmiş vətən övladlarının ruhuna dualar oxunacaq. Saat 12:00-da ölkə ərazisində şəhidlərin əziz xatirəsi bir dəqiqəlik sükutla yad ediləcək. Beləliklə, vətən müharibəsi və antiterror tədbirləri nəticəsində uzun illər erməni işğalında olan Azərbaycanın əzəli və əbədi torpaqları azad edilib. Bununla da Azərbaycanın bütün ərazilərində dövlət suverenliyi və konstitusiya quruluşu bərpa edildi. Hazırda azad olunmuş ərazilərdə bərpa və yenidən qurma işləri aparılır. Eləcə də insanların öz yurduna qayıdışı təmin edilir. Allah şəhidlərimizə rəhmət eləsin.